Dəyərli izləyicilərimiz, əsasən də xanımlar, evdə tək olarkən divanın, şkafın, rəfin hansınsa yerini dəyişmək üçün belə bir danqrad gətirmişik. Mağazamızda artıq son 3 ədəd qalıb. İlk istəyən izləyicilərimizə 9 manata verəcəyik. Üzərində də yazılıb 150 kiloya qədər ağırlığı çox rahat daşıya bilir. Altında təkəri var. Danqradın özü də təkərlidir. Rahat şəkildə evinizdə istədiyiniz hər hansı bir ağır əşyanı danqradın üstünə qoyaraq rahatlıqla yerini dəyişə bilərsiniz. Tələsin 9.50-yə, siz də bu möhtəşəm endirimdən yararlanın. Dəyərli izləyicilərimiz, əsasən də xanımlar, evdə tək olarkən divanın, şkafın, rəfin hansınsa yerini dəyişmək üçün belə bir danqrad gətirmişik. Mağazamızda artıq son 3 ədəd qalıb. İlk istəyən izləyicilərimizə 9 manata verəcəyik. Üzərində də yazılıb 150 kiloya qədər ağırlığı çox rahat daşıya bilir. Altında təkəri var. Danqradın özü də təkərlidir. Rahat şəkildə evinizdə istədiyiniz hər hansı bir ağır əşyanı danqradın üstünə qoyaraq rahatlıqla yerini dəyişə bilərsiniz. Tələsin 9.50-yə, siz də bu möhtəşəm endirimdən yararlanın.